mən özüm Neftçalan rayon Banka qəsəbəsində yaşayıram. Yoldaşım baş ağrır. Başı ağrıyırdı daha doğrusu. O xəstəliklə həkimlərə müraciət elədik. Müraciət eləyəndən sonra bir yaxın bir həkim var. Azər həkim. Azər həkim bizi Ruslan Pişanov Medistalda işləyən həkimə göstəriş verdi ki, bunu əməliyyatı o da öz ötəsinə götürdü. Dedi, Azərbaycanda bir nömrəli mən cərrahan baş cərrahı. Noyabr, oktyabrın 28-i, oktyabrın 28-i gətirdi bizə onu Avraziya. Avraziyadan təzədən onu analizdən keçirdilər. Qan analizi verildi. Ondan sonra gətirdilər Medistala. Medistalda onu əməliyyat eləməmişdən bir gün qabaq bunun riski qızması qalxdı. Qızmasını saldılar səhərsi günü. Buna əməliyyata salındı. Əməliyyata salınandan sonra əməliyyatdan çıxdı. Axşamı bunun 39-40 dərəcə qızması qalxdı. Həmin Ruslan Pişanov xəstəni ağır vəziyyətdə qoyub Gəncə şəhərinə getmişdi. Ona zəng vuruldu ki, sənin xəstin belə ağır vəziyyətdədir. Ona görə dedi ki, mən Gəncə şəhərindəyəm. Gua xəstə yanına getmişəm. Belə də həkim biz müraciət elədik Azər həkimə, başqa bir həkimə. O həkim dedi ki, bu bağı açıq əməliyyat olunmalıdır. Açıq əməliyyatdan sonra gələ 4000 manat pul istədilər. 4000 manat pul istədilər. Xəstə orada ağır vəziyyətdə qalıb, gələ pul tələb eləyirdilər ki, 4000 manat da pul verin, ondan sonra əməliyyat eləyərik. Biz dedik, bu xəstəni bir sağal günü, bir əməliyyat elə günü, ondan sonra. Nəsə, uzun sözündən sonra bunu əməliyyat elədilər açıq. Qanın yadın yudular, dedilər ki, qalıb Allaha təbəkkür. Ruslan Pişanov da ondan qabaq 9000 manata danışmışdı onun əməliyyatı. Onun sələnkarında mən yoldaşım komiya düşdü. Özü Gəncə şəhərində gedib qalıb, ağır xəstə əməliyyat eləyib, gecəsi gedib Gəncə şəhərinə qoyub onu başlı başına belənçi komiya düşdü. Qızma 39-40 dərəcə qızmanla komiya düşdü. 9 gün, 6 gün şeydə yatdı. Medistal hospitalında, oradan da 6 gündən sonra apardılar Avraziyada, 3 gündə orada yatdı, 9-cu gün vəfat etdi. Özümün də uşağım birinci dərəcəli xəstədir, nə yerimir, 5 yaşındadır, nə yerimir, nə də danışmır, sirvural iflizdir. Mən də indi qalmışam, uşaq, tək dana uşağın əziyyətini çəkirəm. Aparıram, Allah kömək olsun, canın sağ eləsin, Hacı Quliyev, Ümid ilə gəl proqramına çıxmışam mən. Oradan mənə yardımcı oldular, Esmira Qafarova, Allah kömək olsun, öz ötəsinə götürüb uşağı LinkedIn-dən əlaqədar danışmaq üçün, masaj eləmək üçün hamısını öz ötəsinə götürüb, Elmira Qafarova, Allah kömək olsun, Medirek hospitalında fizioterapiya keçirilir yer mədliyinə görə. Orada da Rəhmə Atəş xanım, o da öz ötəsinə götürüb. Allah köməkləri olsun, mənə yardımcı olurlar. Həkim sizin pulunuzu geri qaytardı sonra? Geri qaytaracağım belə bir söhbətimiz olmuşdu. Kassadaşı qız dedi ki, 4000 manatı köçürdün, qalanın əməliyyatdan sonra köçürdərsiniz. Ona görə belə bir hadisə olduğuna görə 4000-in elə bir ki 2500-ün qaytardılar. Qalanın dedilər ki, biz verə bilmərik, bu dava dərmana verilir.